Salam əziz dostlar və dəyərli izləyicilər. Dünən yox İsrail idi. Rus dilindən bağlı paylaşımdan sonra mənə bir neçə nəfər yazdı ki, bəs rus dilində audio formatda dinləmələr, dərslərin elə bir formatda dinləməsi var mı? Ümumiyyətlə audio formatda hansı saytdan biz çalışa bilərik? Mən axtarış elədim və uzun axtarışlardan sonra maraqlı bir bölməni tapdım. Birdən düz başlayır 308-ə qədər. Məsələn, burada istənilən məsələn birini seçirəm. Məsələn, bölməni seçirəm. Və daxil oluram bölməyə. Baxın, məsələn, bir mövzunu qoyub. Burada deyil dinləmə belə bunu burada yükləyə bilərsiniz. Dinləməni burada isə bunun PDF formatını yükləyə bilərsiniz. Yəni, möhtəşəm bir saytdır cidden. Çünki bu saytın özəlliyi ondan ibarətdir ki, həm yükləyə bilirsiniz, həm çalışa bilirsiniz. Mən baxın, burada da göstərim. Çünki bəzən deyirlər ki, verdiğiniz saytlara daxil olanda nə bilim başqa yerə yönəldir. Ona görə də mən sizin yanında yenə də bir iki dənəsinə də daxil olam ki, yəni biləsiniz. Baxın, məsələn, istənilən birində yenə də eyni qaydada sizlərə necə deyirlər formatı təqdim edir. Həm PDF formatında, həm də dinləmə formatında. Buyurun, saytı aşağı yerləşdirəcəm. Oradan daha rahat şəkildə özünüz incələyəcəksiniz. Rus dilini öyrənməyin yeganə yollarından biri də dinləyərək öyrənməkdir.